Təbib sədri Azərbaycanda pandemiyanın başa çatacağı tarixi açıqlayıb. Videoya keçməmişdən əvvəl kanala abunə olub videonu bəyənib, fikrinizi yorumlar bölməsinə yazmanız kifayətlənər. Bugün Azərbaycanda vaksinasiya prosesi sürətlə davam edir. Hətta bir gün ərzində 80 mindən çox peyvət vurmaq imkanımız var. Hazırda bunu edirik. Bunu reportu açıqlamasında Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi İdarə Heyətinin sədri Ramin Bayramlı deyib. O bildirib ki, hədəf növbəti günlərdə bu rəqəmin 100 minin üzərinə çıxarılmasıdır. 18 yaşdan yuxarı bütün həmvətənlərimizi vaksinasiya prosesinə həvəslə qoşulmağa dəvət edirəm. Həmişə deyirdi ki, bu xəstəlikdən qorunmağın yeganə yolu peyvənd olunmaqdır. Son elmi tədqiqatlar da bunu sübut edir. Ona görə də peyvəndlənmənin həcmi genişləndirilməli və ictimai immunitetə daha sürətlə nail olmalıyıb. Bayramlının sözlərinə görə, vaksinasiya ilə paralel olaraq digər qoruyucu tələblərə də əməl edilməlidir. Əminəm ki, qeyri-adi hal baş verməsə, bu ilin sonuna qədər xəstəliyi pandemiya səviyyəsindən çıxarıb normal həyata yavaş-yavaş qayıda bilərik. Diqqətiniz üçün təşəkkürlər.